ölkə ərazisində narkotik vasitələrin dövriyyəsi ilə məşğul olan məşhur bir şəbəkə var idi. Biz müəyyən zaman ərzində həmin şəbəkənin izinə düşməyi bacardıq. Bu cür əməliyyatlar çətin olduğu qədər həm də maraqlı olur. Sözü gedən şəbəkənin izi ilə getməyi bizə məxfi əməkdaşımız yardım elədi. Onun müşahidələri bizi kibrit kimi alışmaqda olan narko şəbəkənin vaxtında tez söndürməyə şərait yaratdı. Belə əməliyyatlarda biz həm də ona görə məxfi əməkdaşımızla işləməyə can atırıq ki, onlardan heç kim şübhələnmir. Alo. Salam. Mallar bizlədir götürmüş. Yükləyirik maşını. Çatanda xəbərli. Oldu. Yaxşı. Son dövrlərdə narkotiklərlə bağlı aparılan mübarizə polis əməkdaşları tərəfindən daha da təkmilləşdirilib, daha da intensiv hal alıb və bundan da səbəb ondan ibarətdir ki, narkotik satıcılar da boş dayanmırlar. Onlar müasir texnoloji üsullardan istifadə edirlər, sosial şəbəkələrdən istifadə edirlər və narkotik maddələrin artıq onlayn satışı deyilən bir yeni növü yaranıb. Hansı ki, bu təmassız satış növüdür. Alan şəxslə satan şəxs bir-birini görmür və nəticə itibarilə narkotik maddənin alqı-satqısı həyata keçirilir və əsas meyar nədir? Pul. Təsəvvür edirsiniz, bir var ki, üniformalı əməkdaşı görmək bu halda baron və onun şəbəkəsi üçün hər şey gün kimi aydın ola bilər. Amma biz o tip əməliyyatlarda taktiki gedişlər etdiyimiz üçün xüsusi icazə və tapşırıqlarla anonimliyi qoruyaraq plan hazırlayırıq. Kod adı DS olan məxfi əməkdaş gecə-gündüz şəbəkə üzvlərini müşahidə edir, əsas məlumatları və bizə çatdırırdı. O bəzən elə gizli məlumatlar əldə edirdi ki, əməliyyatın gedişatı bir göz qırpımında dəyişə bilirdi. Ancaq elə əməliyyat tədbirləri olur ki, təxirəs alınmaz dərhal bir göz qırpımında çevik formada, ekstremal vəziyyətdə keçirilmiş əməliyyat axtarış tədbirləri. Ani bir anda gələn məlumat, əməliyyat qrupunun yaradılması elə olur ki, gələn məlumatda şəxsin şəxsiyyəti müəyyən olunur. Yer deyilir, məkan deyilir, filan istiqamətdə narkotik maddələrin alqı-satqısı həyata keçiriləcək və o istiqamətdə bizim artıq şəxsi bacarıq, keyfiyyət, peşəkarlıq, hazırlıq polis əməkdaşının öz peşəsini daha düzgün belə deyək ki, mənimsəməsi orada üzə çıxır.
polis əməkdaşları tərəfindən il ərzində demək olar ki, hər il 3 tondan artıq narkotik bölgədən çıxarılır. Narkotik vasitənin əldə olunma mənbəyi də tərəfimizdən araşdırılır və narkotik vasitənin qanunsuz dövriyyəsini təşkil edən 10 bindən artıq şəxs saxlanılaraq cinayət məsuliyyətinə cəlb olunur. Saxlanılan şəxslərdən demək olar ki, 95%-nə cinayət məcəlləsinin 234.3-cü maddəsi ilə cinayət işi başlandı. Diyesin məlumatları əsasında narkobaron və onun şəbəkəsinin daimi məskənlərini müəyyən etdik. Amma koordinasiyanı tapmaq hələ son demək deyildi. Bu mərhələdə biz həm də ərazidə kəşfiyyat işləri aparmağa başladıq. Əməliyyat öncəsi bütün riskləri hesabladıq. Əməkdaşlarımızın tam silah-sursatla təmin olunması da basqın planının bir hissəsi idi. Əməliyyatlar iki əsas məkanda gerçəkləşdi. Birincisi narkotacir və onun şəbəkəsinin görüş yeri idi. İkinci əməliyyat isə onların minik maşınının hərəkət zolağında baş tutdu. Bunun üçün əməkdaşlarımız paralel olaraq iki qrupa ayrılmışlar. Birinci qrup baronun evinə basqın edəndə, ikincisi həmin nəqliyyat vasitələrini saxlamalı idi. Olsun sana. Bilirdim bazaracaqsan. Hər kəsin öz seçimi öz taliyyidir də, rəis. Seçimində insanlar taliyyini yazır. Kim onun axtına gəlib çıxdı, əsas odur. Rəis səni gözləyir. Yaman işsizdir ya kardorumuz. Kimdən görsənir, tər basmışlar. Demə rəisim. Gəldi çıxmaqlı ki. Danlıların hamısı buradadır. Materialları işləyirlər. Əvvəlkilər boşanmadır. Bunların ağrını çıxardırlar, bunların kökünü kəsmək lazımdır. Kəndindən gələni gəlir, gələni olur. İnanamam sən, inanamam ki, eləyərsən.